Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Baku TV-də xəbərlərin əsas buraxılışını izləyirsiniz. Studiyada mənəm Könül Quliyeva. Əvvəlcə anonslara baxaq, sonra ətraflı davam edəcəyik. Həmin zavodun tikintisi ilə bağlı qərar ləğv edildi və bu zavodun tikintisi təxirə salınıb. Ermənistanın qanunsuz dağ mədən sənayesi ifşa edildi. Türkiyənin Malatya şəhərində güclü zəlzələ baş verdi. 200-ə yaxın şəxs yaralandı. 3 binada uçqun qeydə alındı. İran, İsraillə bağlı BMT-yə niyə xəbərdarlıq etdi? Ölkənin Xarici İşlər Naziri Antonio Guterreşlə telefonla danışdı. Təsəvvür edirəm, biz nə vəziyyətdə olardıq? Toydu, özü yoxdur. Döyüşdən gəlib bəylik stoluna oturan hərbçimizlə bağlı xüsusi reportaj. İcra başçısına qarşı sui-qəsd çəkdi. Talih Qaraşovu öldürmək istəyən şəxs məhkəmədən nə istədi? İndi isə daha ətraflı. Telegram sosial şəbəkəsinin təsisçisi Pavel Durovun və Afrika xalqlarının hüquqları uğrunda mübarizə aparan şəxs kimi tanınan Kemi Sebanın Fransada saxlanılması və onlar barəsində həbs qəti imkan tədbiri seçilməsi fundamental insan haqlarının pozuntusudur. Bu şəxslərin siyasi əqidəsinə və fikirlərinə görə təqib olunması qəbul edilməzdir. Bunu Xarici İşlər Nazirliyinin sözcüsü Ayxan Hacızadə hər iki şəxsin həbsi ilə bağlı medianın sualına cavabında deyib. O bildirib ki, Fransa tərəfi aidiyyatı istintaqı tam şəffaf və ədalətli şəkildə aparmalı və beynəlxalq ictimaiyyət müvafiq olaraq məlumatlandırmalıdır. Hesab edirik ki, Fransada siyasi motivli bu kimi həbslər Avropa İttifaqı, Avropa Şurası və Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının aidiyyatı qurumları tərəfindən araşdırmalı, müvafiq qiymət verilməlidir, deyə Ayxan Hacızadə vurğulayıb. Bəli, Kemi Seba Afrika ölkələrinin suverenliyi və müstəqilliyi uğrunda mübarizə aparan fəal kimi tanınır. Fransanın müstəmləkəçilik siyasətini açıq şəkildə tənqid edən şəxslərdən biridir. Hətta bu tənqidlərə görə ölkə vətəndaşlığından da məhrum edilib. Ötən gün isə polis əməkdaşları tərəfindən saxlanılıb. Bəs maraqlıdır, rəsmi Paris tanınmış fəalı nədə ittiham edir? Bu barədə ətraflı sürətdən izləyək. Depuis très jeune, depuis mon plus jeune âge, j'ai été ciblé comme quelqu'un à combattre et à neutraliser par les gouvernements français successifs. Əlbəttə ki, çox gənc yaşlarımdan Fransa tərəfindən hədəfə alınmışam ki, onlar mənə qarşı mübarizə aparırlar, məni neytrallaşdırmağa çalışırlar. Gördüyünüz bu şəxs Kemi Sebadır. Neokolonializmlə fəal mübarizə aparan Seba Afrika ölkələrinin müstəqilliyi və suverenliyi uğrunda hərəkatın simvolik liderlərindən biridir. Həm də Fransa neokolonializminin əsas tənqidçilərindən sayılır. Bugün isə Seba fikirlərini sərbəst şəkildə ifadə etdiyinə görə Fransa polisi tərəfindən həbs olunub. Bir vaxtlar dünya demokratiyasına töhfələr verən Fransanın antidemokratik siyasətinə əsən Afrikalı olan Kemi Sebada tuş gəlib. Məlumata görə Seba oktyabrın 15-də restoranda həmkarlarından biri ilə nahar edərkən saxlanılıb. O, Parisin müstəmləkəçilik siyasəti nəticəsində Afrika ölkələrinə dəymiş ziyanla bağlı ölkə hakimiyyətini açıq şəkildə tənqid etdiyinə və Fransanın dənizaşırı ərazilərinin müstəqilliyi uğrunda hərəkatları dəstəklədiyinə görə 2024-cü ildə Fransa vətəndaşlığından məhrum edilib. Beynəlxalq ictimaiyyət sözün əsl mənasında insan haqları, demokratiya, insan amilinə bütövlükdə hörmətlə yanaşan hər kəs Fransanın bu irkçi, bu ayrı-seçkilik yaradan və müasir dəyərlərə zidd davranışlarını qəti şəkildə pisləməlidir. Əgər bugün Fransaya bu prosesdə dur deyən olmasa, bu Avropada neonasizmin yenidən yüksəlməsi və bu bütövlükdə dünyanın İnsan haqlarının, demokratiyanın, ümumbəşəri dəyərlərin bütövlükdə uçuruma getməsi deməkdir. Reallıqsa budur ki, Fransa öz gözündə tiri görməyib, başqalarının gözündə çox axtaran qoca qitənin ümumiləşmiş obrazıdır. Yəni, bu ölkələr digər dövlətlərin insan hüquqlarını pozması, söz azadlığını heçə saymasını iddia edərək daxili işlərinə müdaxilə etməyə, hətta sanksiyalarla təhdid etməyə çalışır. Reallıqda isə vəziyyət necədir? Avropada etirazlar zorakılıqlarla bastırılır, insanların hüquqlarını məhdudlaşdıran qərarlar qəbul olunur, Kemi Seba kimi rasizmə məruz qalaraq həbsə atılırlar.
Bütövlükdə Prezident Macronun şəxsində bu ölkə ədalət prinsiplərini ayaqlar altına alaraq nümayişkaranə şəkildə beynəlxalq hüququ tapdalamaqla məşğuldur. Əl-Cəzairdə, eləcə də digər ölkələrdə insanlığa qarşı xüsusi qəddar münasibət və soyqırımın törədilməsi ilə bir dövlət ki, tarixə düşüb, yadda qalıb. İndi də bu həbs hadisəsi bir daha göstərir ki, Fransa eyni ritorikanı hələ də davam etdirməkdədir. Və günün doğuran odur ki, həmin Paris güya indi Cənub Qafqazda təhlükəsizlik, sabitlik yaratmaq iddiasındadır. Və digər günün doğuran məsələ isə, təəssüf doğuran məsələ isə dünyanın, dünya ictimaiyyətinin bu baş verənlərə sükutudur, səssiz yanaşmasıdır. Nəticə etibarilə özünü dünyaya demokratiya nümunəsi kimi təqdim edən Fransanın öz vətəndaşlarının hüquq və azadlıqlarına münasibəti ortadadır. Qeyd etdiyimiz kimi, bu ölkədə vətəndaşlara qarşı ən müxtəlif təzyiq üsullarına müraciət edilir. İnsanlar repressiya və zorakılığa məruz qalırlar. Belə olan halda demokratik siyasi sistemə malik olduğunu iddia edən, dünyaya demokratiya dərsi keçməyə çalışan Fransa hansı haqla və ya əsasla demokratik dəyərlərdən və insan hüquqlarından bəhs edir? Bax, əslində bunun özü də böyük güclərin ikili standartlarından xəbər verir. Ermənistan bir çox sahələrdə olduğu kimi dağ mədən sənayesində də öz qanunsuz əməllərini həyata keçirir. Məhz bu siyasət nəticəsində onlar Cənubi Qafqazın ekologiyasını zəhərləyirlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında İctimai Şuranın sədri Amin Məmmədov keçirdiyi brifinqdə bu qanunsuzluqları ifşa edib. Gəlin izləyək. 2023-cü ilin yay aylarında, iyununda Ermənistan Respublikası tərəfindən bizim tarixi ərazimiz olan Arazdəyən ərazisində metallurgiya zavodunun tikintisi ilə bağlı məlumat yayıldı və buna da reaksiya olaraq Azərbaycanda fəaliyyət göstərən ətraf mühit sahəsində ixtisaslaşmış, ekologiyanın qorunması sahəsində ixtisaslaşmış qeyri-hökumət təşkilatları etiraz bəyanatı səsləndirdilər. Və bunun ardınca da deməli, Ermənistanın baş naziri Nikol Paşinyana açıq məktub ünvanlandırıldı və burada həmin ərazidə, yəni Ermənistanın İrask adlandırdığı bizim tarixi torpağımız olan Arazdəyən ərazisində metallurgiya zavodunun tikintisi üçün Ermənistan tərəfindən beynəlxalq konvensiya, ESPO konvensiyasının tələblərinin yerinə yetirilməsi tələb edildi. Bu tələblər də ondan ibarətdir ki, ESPO konvensiyasına tərəf olan ölkə, əgər qonşu ölkə ilə həmsərhəd ərazidə hər hansı bir iqtisadi və ya sənaye fəaliyyəti həyata keçirirsə, bu fəaliyyətin ətraf mühitə təsirinin qiymətləndirilməsi, MTG hesabatını qonşu ölkənin ictimaiyyətinə və dövlətinə təqdim etməlidir ki, bunu da Ermənistan etmədi. Və bu etiraz bəyanatının ardınca və deməli, Ermənistan baş nazirinə yönləndirilmiş, ünvanlandırılmış açıq məktubun ardınca vətəndaş cəmiyyətinin dayanmadan bu məsələnin gündəmdə saxlaması nəticəsində həmin zavodun tikintisi ilə bağlı qərar ləğv edildi və bu zavodun tikintisi təxirə salındı. Hindistan Ermənistana pralay tipli kvaziballistik raketlər satacaq. Bu barədə xarici media məlumat verib. Bildirilib ki, 150 kilometrdən 500 kilometrədək məsafədəki obyektlərə zərbə endirə bilən bu raketlər hədəfə çatmazdan əvvəl havada manevr edərək raket hücumundan müdafiə qüvvələrinin hədəfindən yayınmaq qabiliyyətinə malikdir. Qeyd edək ki, sözgedən raketlərin istehsalına 2023-cü ildən başlanılıb və hazırda onların bir qismi Çinlə sərhəddə yerləşdirilir. Türkiyənin Malatya şəhərində baş verən güclü zəlzələ nəticəsində 200-ə yaxın insan xəsarətlər alıb. Bu barədə Türkiyənin Daxili İşlər Nazirliyi Ali Yerlikaya zəlzələ ilə bağlı keçirdiyi mətbuat konfransında bildirib. Onun sözlərinə görə 3 binada qismən uçqun qeydə alınıb. Xatırladaq ki, Malatyanın Kale rayonunda baş vermiş 5,9 magnitudalı zəlzələ ətraf bölgələrdə də hiss olunub.
Gürcüstanda seçkilər yaxınlaşdıqca ölkədə vəziyyət gərginləşir. Belə ki, Dövlət Təhlükəsizlik Xidməti hökumət rəsmlərinin saxta səs yazıları və görüntülərinin paylaşıla biləcəyi ilə bağlı xəbərdarlıq edib. Gürcüstanın baş naziri İrakli Kabahidze də öz növbəsində bu bəyanatı şərh edib. Ətraflı gəlin süjetdən izləyək. Gürcüstanın Dövlət Təhlükəsizlik Xidməti müəyyən siyasi dairələrlə əlaqəli qrupların seçkilərdən bir neçə gün öncə hökumət rəsmilərinin saxta səs yazıları və görüntülərini paylaşmağı planlaşdırdığı barədə məlumat yayıb. Qurumun bəyanatında həmin materialların süni intellekt və digər müasir texnologiyalarla hazırlandığı qeyd olunub. Bildirilib ki, saxta materialların məqsədi Gürcüstan hökumətinin qolları arasında ixtilaf yaratmaq, hökumətin kilsə ilə eləcə də qərb tərəfdaşları ilə münasibətləri korlamaqdır. Bəyanatda qeyd edilib ki, yekun hədəf ölkədə qeyri-sabitlik yaratmaq və bundan öz siyasi məqsədləri üçün istifadə etməkdir. Gürcüstanın baş naziri İrakli Kobakhidze isə Dövlət Təhlükəsizlik Xidmətinin bəyanatını şərh edərkən bildirib ki, heç bir təxribat seçkiləri nəticələrinə təsir edə bilməz. Söhbət ölkəmizə xeyir arzulamayan siyasi qüvvələrdən gedir. Bu qüvvələr həm ölkə daxilində, həm də xaricdə fəaliyyət göstərir. Yaxşı ki, dövlət qurumlarımız və Dövlət Təhlükəsizlik Xidməti ayıq-sayıqdır, deyə Kobakhidze əlavə edib. Bəli, Gürcüstanda parlament seçkiləri yaxınlaşdıqca ölkəni iki fərqli mövqeyə ayıran və hətta prosesləri qarşı durma mərhələsinə gətirəcək dərəcədə ciddiləşən Qərb-Rusiya mübarizəsi özünün ən yüksək mərhələsinə qədəm qoyub. Xüsusən də prezident Salome Zurabişvili ilə hökumət arasında ziddiyyətlər bu gərginliyi maksimal həddə çatdırıb. Xanım siyasətçinin Fransa ilə bağlı keçmişi gizli deyil və hökumət daxili münasibətlərin pozulmasında rəsmi Parisin izi göründür. Bəs maraqlıdır, əslində Zurabişvilinin Gürcüstandakı əsas missiyası nədən ibarətdir? Bax, bu sualın cavabı sıradakı süjetdədir. Gəlin izləyək. Gürcüstanda hər kəs onu Fransanın adamı adlandırır. Buna onların haqqı da çatır. Çünki Salome Zurabişvili Paristanadan olub və 30 il Fransa Xarici İşlər Nazirliyində diplomatik xidmətdə çalışıb. Onun gürcü milliyyətindən olması o zamankı Fransa prezidenti Jacques Chirac'ın diqqətindən qaçmır. Gürcüstanda yeni əsrin əvvəllərində Eduard Şvarnadze iqtidarının tərkibində qərb meyilli dalğa güclənməyə başladıqca, qərb də bundan istifadə etməyə çalışırdı. Baş verən hadisələrdən özünə pay qoparmaq istəyən Fransa rəhbərliyi dərhal Salome Zurabişvilini Gürcüstana səfir göndərir. Tbilisiyə gələn xanım səfir öz gürcü kimliyindən istifadə edərək vətəndaş cəmiyyətinin təmsilçiləri və müxalifət liderləri ilə görüşlər keçirir. Özünü səfir kimi deyil, qərb meyilli müxalifətin liderlərindən biri kimi aparır. Gürcüstanda Qızılgül inqilabı baş verdikdən sonra Zurabişvili yenidən prezident Mikhail Saakashvili tərəfindən ölkənin xarici işlər naziri təyin edilir. Ancaq yeni baş diplomat öz əvvəlki vətəndaşlığından imtina etmir. Qərbin sifarişi ilə Rusiya ilə Gürcüstan arasında münasibətlərin pisləşməsi üçün əlindən gələni edir. Hansı ki, həmin dövrdə Moskva və Tbilisi arasında olduqca normal münasibətlər vardı. Vladimir Putin yeni hakimiyyətə gəlmiş Saakashvili hökuməti ilə normal əməkdaşlıq mühiti qurmuşdu. Rus qoşunlarının ölkədən çıxarılması zamanı Saakashvili və Zurabişvilinin münasibətləri gərginləşir. Xarici İşlər Naziri prezidentin bu məsələdəki rolunu sıfıra endirir və faktiki olaraq qoşunların çıxarılmasını öz uğuru kimi təqdim edir. Məqsəd isə iqtidar komandasının rəhbərliyini ələ keçirmək idi. Zurabişvili hər zaman bəyan edib ki, danışıqlar yolu ilə Rus qoşunlarının ölkədən çıxarılması məhz onun uğurudur, Saakashvilinin yox. Buna görə də onun nazir karyerası cəmi bir il çəkir və 2005-ci ildə vəzifəsindən azad edildikdən sonra müxalifətə keçir. 2008-ci il müharibəsi zamanı Salome Zurabişvilinin verdiyi açıqlama Gürcüstanda qalmaqal yaradır. O bildirir ki, Gürcüstanda əslində Rusiya əleyhinə təxribata cəhd edilib. Bu həmin zaman idi ki, Fransa Saakashvili hökumətinin Cənubi Asetiyada başlatdığı əməliyyatdan narahat idi. Çünki Sarkozy hökuməti Rusiya ilə Avropa ölkələrinin münasibətlərinin pisləşməsi və Amerika Birləşmiş Ştatlarının bundan istifadə edərək qoca qitədə öz hegemonluğunu qurmasından ehtiyat edirdi. Buna görə də prezident Nikola Sarkozy müharibə zamanı dərhal Putindən danışıqlara başlayır və müharibəni dayandırmağa nail olur. Fransanın maraqlarının Gürcüstandakı istifadəçisi olan Zurabişvilini bu açıqlamanı verməyə vadar edən məhz Parisdən gələn tapşırığı idi. O faktiki olaraq Amerika Birləşmiş Ştatlarını Gürcüstandan Rusiya əleyhinə istifadə etməkdə ittiham edirdi. Fransaya sıx bağlılıq onu hətta prezident seçkilərində iştirakdan da kənarda qoyub. 2013-cü ildə seçkilərdə prezidentliyə namizədliyini irəli sürən Salome Zurabişvilinin namizədliyi məhz ikili vətəndaşlığı səbəbindən ləğv edilib. Ona Fransa vətəndaşlığından imtina etmək təklif edilsə
də, o Fransa vətəndaşlığını Gürcüstan prezidenti olmaqdan üstün tutur. Maraqlıdır ki, hər zaman Saakaşvili əleyhinə bəyanatlar səsləndirən, keçmiş prezidenti vətənə xəyanətdə ittiham edən Zurabişvili anidən tərəf dəyişərək indiki hökumətə qarşı onun partiyası ilə ittifaq qurur. Çünki Emmanuel Macronun hazırki əsas missiyası Gürcüstanda ikinci cəbhə açılmasına nail olmaqdır. Fransa Ukraynadakı savaşın qızışdırılması üçün əlindən gələni edir və hətta dəfələrlə NATO ölkələrinin Rusiya əleyhinə Ukraynaya qoşun göndərməsini təklif edib. Hazırda Gürcüstanda qərb yönümlü hökumətin hakimiyyətə gəlməsi və Rusiya ilə münasibətlərin gərginləşməsi bu baxımdan Parisin maraqlarına cavab verir. Fransanın açıq şəkildə Gürcüstan prezidentinə dəstək verdiyi sir deyil. Paris'in burada iki məqsədi var. Birincisi Rusiyaya qarşı ikinci cəbhənin açılmasıdırsa, ikincisi də öz adamını dövlətin başında saxlamaqla Gürcüstanı Fransanın əlaltısına çevirməkdir. Bütün bu dəstəklərə görədir ki, xanım prezident hələ də gürcülərə fransuzki xidmət göstərir. Görünür, Gürcüstan prezidenti olması belə onun özünü gürcü kimi qəbul etməsinə kömək etməyib. Zurabişvili özünü gürcüdən daha çox fransız hesab edir. Həmasın İsrailə hücumuna dəstək verən Hizbullah öz başını da dərdə salıb. Çünki rəsmi Təl-Əviv Hizbullahın bu hərəkətinə cavab vermək üçün ordusunu Livan ərazisinə yeridib. Bu isə bir sıra ərazilərin itirilməsinə səbəb olub. Maraqlıdır, Saxal hansı əraziləri nəzarətə götürərək bayrağını qaldırıb sıradakı sücretdə. 2023-cü il Həmas yaraqlılarının İsrail ərazisinə bəlli hücumuna dəstək verən Livanda rəsmi qərargah quran Hizbullah öz başını da sözün əsl mənasında dərdə salıb. Belə ki, biz siyanist rejiminin əleyhinəyi deməklə, rəsmi Beyrutla Təl-Əviv arasında gərginliyi yenidən alovlandı. İsrailin Hizbullaha cavabı isə əraziyə quru qoşunlarını yeritməklə reallaşdı. Bəs Saxal hərbiçiləri hansı əraziləri nəzarətə götürdü? Bir zamanlar Livan bayrağının dalğalandığı hansı bölgələrdə İsrail bayrağı qaldırıldı. Livanın cənubunda gedən şiddətli müharibələr isə İsrail ordusunun xeyrinə. Livanın isə Adaissah, Kafr Kila, Marun Əl-Ras və Yorundada yerləşən hərbi bazalarını itirməklə yekunlaşdı. Amma buna baxmayaraq Litani çayı ətrafında nə Saxal hərbiçiləri qərarlaşa bilir, nə də Hizbullah yaraqlıları həmin ərazidə möhkəmlənməyə cürət edir. Sözü gedən hövzənin ətrafına son bir ayda dəfələrlə raket zərbələri endirən İsrail hərbi hava qüvvələri yerli sakinlərə də xəbərdarlıq edib bildirib ki, çayın ətrafında yerləşən evlərinizi tərk edin. Hizbullah istehkamları vurulacaq. Vuruldu da. Bu zərbənin ardından Livanın şimalına girən İsrail quru qoşunlarının hərbçiləri tam əraziyə nəzarət əldə edə bilməsə də ətraf kəndlərdə möhkəmlənə bildi. Bəlli hücumun ardından isə Hizbullah liderləri bir-birinin ardınca zərərsizləşdirildi. Hazırda Livanda hökum sürən xaosun sonu və bu ölkənin xəritədəki aqibətinin nə olacağını zaman göstərəcək. Bu arada Saxal Beyrut sakinlərinə təxliyə əmri verib. Bu barədə İsrail Müdafiə Qüvvələrinin sözcüsü məlumat verib, o öz çıxışında Livanın paytaxtı Beyrutun cənub ətrafının sakinlərini təcili olaraq təxliyəyə səsləyib. İsrail ordusunun sözcüsü qeyd edib ki, təxliyə əmri verilən ərazidə İsrail ordusunun hədəflərinə olan Hizbullahın hərbi obyektləri var və onlar təcili vurulmalıdır. Xatırladaq ki, 6 günlük fasilədən sonra İsrail Beyruta ardıcıl raket zərbələri endirib. Livan Səhiyyə Nazirliyinin məlumatına görə İsrailin keçən ay bombardmanlarını artırdıqdan sonra Livanda ən azı 1,356 nəfər həlak olub. İran İsrailin cavab zərbəsi endirəcəyi təqdirdə ona qarşı həlledici qarşılıq verəcəyinə bağlı BMT-ni xəbərdarlıq edib. Bunu İranın Xarici İşlər Naziri Abbas Əraqçı, BMT-nin baş naziri Antoni Guterreşinin telefon danışığı zamanı bildirib. O qeyd edib ki, İsrail İranın raket zərbələrinə qarşılıq verərsə, Tehran həlledici və peşmanlıq verən zərbə ilə cavab verməyə tam hazırdır. İran regionun sülh və sabitliyin qorunması üçün bütün səylərini əsirgəməməklə yanaşı, istənilən avantürizmə qarşı həlledici və peşmanlıq doğuran cavab verməyə tam hazırdır, deyə Abbas Əraqçı qeyd edib. Xatırladaq ki, İran oktyabrın 1-də Həmas lideri İsmail Haniyənin və Hizbullah lideri Həsən Nəsrullahın öldürülməsinə cavab olaraq İsrailə yüzlərlə raket atıb.
Sosial şəbəkələrdə geniş yayılan videonun qəhrəmanından danışacağıq indi. Söhbət antiterror əməliyyatından çıxıb, öz toyuna gələn qəhrəmanımızdan, Cəfər Cəfərovdan gedir. Əməkdaşlarımız onun valideynlərinin yaşadığı ünvanda olublar. Toydan eksklüziv görüntülər də əldə etmişik. Sıradakı sujetdən izləyə bilərsiniz. Bugün bizim Cəfərin toyudur. Demək, öz toyuna gedirsiniz. Amma Cəfər, mən deyim ki, bu dünyada en hoşbəxt insan. Həmin günü düzündü bir valideyn ki, ma çətin idi. Toyuydu, bu müharibədə idi. Cəmaat gəlmişdi, yox idi. Bilmədim dayandırayım mı, toy ləğv edeyim mi. Elə bir qız evində toyuydu. Bizdən iki gün qabaq idi onlarda toy. Bunun öz toyunda biz də vətənəyə payladıq, biz bilmədik. Gəldi, başladı antiterror əməliyyatı. Yəni bu toy qaldı belə. Baxın, təsadüfə bax, toya baxın. Cəfər dinən ana vatəmiz Azərbaycan bayrağıdır. Dünən döyüşdüm, bu gün də toydur. Bu videoda çıxanda düzü həyəcanlandım, bilmədim, sevindim, ağladım. Yəni ki, mənim oğlum oradan itər fəxirlə hərəkət edir, fəxirlə durur. Gələndə elə hər formada gəldi. Ondan sonra da əyini dəyişdi, bəy paltarını giyindi. Şükür bugünkü günə. Təsəvvür edirəm, biz nə vəziyyətdə olardıq? Toydu, özü yoxdu. Mən nə biləyim, indi müharibədir də, hər şey ola bilər. İndi mən nə hiss keçirirdim, onu bir Allah bilir. Elə mənlə də barabar hamı, yaxınları, qardaşı, bayisi, qohum, əqrəbi hamı. Mənim başımı qatırdılar, danışırdılar, gülürdülər ki, mən pis olmuyum. Özü demişdi, dayandırım. Mən də elə ümidim üzmədim Allahdan, dayandırmadım. O da qismatdan gəldi, toy günü. Gəldi gözümə inanmadım. Bir döyüşçü kimi, borcunu getdi yerinə yetirdi. Bu əlbət ki, mənim üçün böyük şeydir, heç vaxt unutmaram onu. Heç vaxt gözümün qabağından getmir o. 2017-dən hərbiyə qəbul oldu, getdi da. Ondan sonra tozda iştirak edildi, tozda elə bil oldu, sonra Qazaqda oldu. Sonra müharibə başlayanda 44 günü müharibəyə yollandı. Vətənə borcudur, indi xidmətdə. Bəli, 44 günlük vətən müharibəsi bu savaş həm də bir xalq olaraq bizim birliyimizi dünyaya nümayiş etdirdi. Hər kəs 30 il işğal altında qalan torpaqlarımızın azad olunmasında iştirak etmək istəyirdi. İlkin Ağa Quliyev də belə vətən oğullarından biri idi. 18 il sonra dünyaya gələn qəhrəmanımız evin tək övladı olsa da canını vətən yolunda fəda etdi. Ailəsi onun döyüş yolundan danışıb, sürjəti təqdim edirik, gəlin bir gizləyək. Baxın, baxın, elmanın salonu. Görün. Silahlar, cihazlar, hamısı görürsün. Bıdıklar, qoyub qaçıblar hamısı. İlkin mənim yeganə evladım idi. Mən ilkinin yolunu 18 il gözləmişəm. 18-dən sonra Allah bizim evə ilkini qismətləyib, evimiz sevinç içində olub. İlki elə əzərdən hərbini çox sevirdi. Həmişə də mənə deyərdi ki, mən səni şəhid anasılayacağım. Sünkanı məktəbdən gəlib yeri atanda həmişə oxuduğu mahnı oldu. Ya Qarabağ, ya ölüm, ya Qarabağ, ya ölüm. Mən də dedim, ay ki, sən belə niyə danışırsan? Sən nə bilirsən Qarabağ nədir? Uşaqsan da yəni də. Dedi, ay mama, siz bilmirsiniz Qarabağ nədir. Mən əsgər gedəcəm, tır müharibə başlayacaq dedi. Mən özüm də bu ermənilər qıracağım dedi. Ancaq ermənilər axırda mənim göstər, iki qaşın arasında buradan vuracaqlar məni. İlkin iki qaşın arasından vurulmuşdu. O sinif rəhbəri özü çox sevdi ilkini. O üçündə durdu cəmat yanında bu söhbət eləyəndə hamısı məhdə qaldı ki, necə ilkin demişdi, hələ iki qaşın arasından ilkini vurmuşdular. Bura gəlirəm, təsəllimi buradan alınam ilkindən. Evdə mənim təsəllim yoxdur. Anaqlar var. Yox, yox, yox. Yenə başımı tacısan, çünki sən vətən yolunda qurban edirsən. İdman cüdon önünə məşğul idi. Zona yarışlarında, sonra Bakıda da çıxışlar olmuşdu. Bu ikinci yerdə
yeri tuttuğuna göre öldü. Telefonla beraber saxladım ben onu. Bizim ay üçün kopu beləmirsən, baxama da uşağım. Dedi ay, bura kopmaq yeri dedi. Öldü dedi, doşan kimi kaçırdı, mən də çiliyirəm da şey. Axır vaxtlar mənlə danışanda dedim ay, sən özünü qoru, sən evin yeganə bir evladısan, hamımızın ümidisən. Deyir dayıq, özün hərbisi olmasan, hər şeyi görmüsən. Deyir burada özünü qorumaq söhbəti yoxdur da. Burada biz deyir hamımız deyir bir qardaş kimi ansı bir müharibəyə girmişik. 15-dən 16-a gələn hücuma keçəndə Ağdərə istiqamətində, Otanaşan kəndi istiqamətində komandirlər şəhid olur. Uşaqlarla deyir ki, yox mən biz qabağa gedəcəyik və sağ tərəfdən hücuma keçirlər bunlar. Pekanın həmin vaxtı orada döyüş olur. Həm komandirlərini çağırlar, özü də həmin vaxtı snayper dəyərasından da şəhid olur. Milli qəhrəman Mübariz İbrahimovun atası Ağa Kərim İbrahimov vəfat edib. Oktyabrın 16-sı səhər saatlarında Ağa Kərim İbrahimov Bilasuvar rayon mərkəzi xəstəxanasına təcili tibbi yardımı vasitəsilə hospitalizasiya olunub. Dərhal bütün zəruri reanimasyon tədbirlər həyata keçirilib. Göstərilən bütün tibbi yardımlara və həkimlərin çoxsaylı səylərinə baxmayaraq Ağa Kərim İbrahimovun həyatını xilas etmək mümkün olmayıb. O Bilasuvar rayonunun Əliabad kəndində torpağa tapşırılıb. İcra başçısına qarşı sui-qəsdə cəhdə ittiham olunan şəxs hakim qarşısına çıxarılıb. İclas Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutub. Bəhruz Əsgərov şifahi vəsatətlə çıxış edib. Görək o məhkəmədən nə istəyib və onun hansı vəsatəti təmin edilib. Ətraflı gəlin sürjetdən izləyək. Lənkəran icra başçısı Talik Qaraşova sui-qəsdə cəhddə təqsirləndirilən Bəhruz Əsgərovun cinayəti işi üzrə ilk məhkəmə hazırlıq iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbu Hüseynovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilənin anket məlumatları dəqiqləşdirilib. Bəhruz Əsgərov şifahi vəsatətlə çıxış edərək saxlanıldığı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Təchizxanasından Bakı İstintaq Təchizxanasına köçürülməsini istəyib. Məhkəmə onun vəsatətini təmin edib. Daha sonra Bəhruz Əsgərov barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilmədən cinayət işinin məhkəmə baxışına verilməsi ilə bağlı qərar qəbul edilib. Bəhruz Əsgərova Cinayət Məcəlləsinin qabaqcadan əlbir olan bir qrup şəxs halında milli, irqi, dini, ədavət və düşmənçilik zəminində təkrar adam öldürməyə hazırlıq, odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə terror aktı törətməyə hazırlıq, terrorçuluqla əlaqədar təlim keçməyə hazırlıq, dövlət xadiminin həyatına sui-qəsd etməyə hazırlıq, dövlətin konstitusiya quruluşunu zorla dəyişdirilməsinə yönələn hazırlıq hərəkətləri maddələri ilə ittiham irəli sürülüb. İstintaqla müəyyən edilib ki, Bəhruz Əsgərov Respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqaya cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına sui-qəsd təşkil olunması barədə tapşırıqlar verib. Həmçinin Əsgərovun əlaqəsində olan şəxslərə Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı sui-qəsd həyata keçirməyi tapşırması da təsbit edilib. Keçirilmiş kompleks əməliyyat istintaq tədbirləri nəticəsində Bəhruz Əsgərovun tutularaq cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub, məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Eyni zamanda müəyyənləşdirilib ki, Əsgərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırmış, lakin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən görülən tədbirlərin nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməyib. Onun barəsində irəli sürülən ittiham üzrə materiallar toplanaraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Təsəvvür edin ki, avtomobilinizi saxlayıb, parking qiymətini ödəyib, işinizin ardınca gedirsiniz. Bir saatin tamamına 10-15 dəqiqə qalmış isə sizə SMS gəlir ki, parking müddəti ikinci saata keçəcək. Təbii ki, bu bir çox sürücülərdə sual yaradıb. Niyə bir saat tamam olmadan ikinci saatin pulunu ödəməliyik? Əməkdaşlarımız hamıda çaşqınlıq yaradan bu sualın cavabına aydınlıq gətirməyə çalışıb. Gəlin izləyək. Bu
Parklama məntəqələrində sürücülər avtomobillərini park etdikdən sonra SMS vasitəsilə ödəniş edirlər. Bir saatin tamamına az qalmış isə sürücülərə onların parking müddətinin ikinci saata keçməsi ilə bağlı bildiriş gəlir. Bəzən bu bildiriş bir qədər tez gəlir. Yəni parklama müddətinin təxminən 45-50-ci dəqiqəsində bildiriş gəlir. Bəzi sürücülər elə hesab edirlər ki, həmin bildiriş gələn kimi onların belə deyə parking müddəti artıq ikinci saata keçir. Bunun reallığı nə dərəcədə əks etdirdiyini öyrənməyə çalışacağıq. Avtomobilimizi müəyyən olunmuş parking yerində saxladıq və SMS kodunu göndərdik. İndi görək, həmin mesaj bildirişi bizə neçənci dəqiqədə gələcək və həmin bildiriş gələn zaman artıq bizdən belə deyə ikinci saatın ödənişi çıxılacaqmı, yoxsa yox? Parklama müddətinin bir saatinin tamam olmasına təxminən 10 dəqiqə qalmış ikinci saata keçid haqqında bildiriş gəldi. İndi isə parklamanı sonlandıracağıq. Görək bizdən bir saatin yoxsa iki saatin pulun çıxacaqlar. İkinci saatə keçid haqqında bildiriş gəldikdən sonra parkingimizi sonlandırdıq. Balansımızdan isə şəhərin mərkəzi hissəsində müəyyən olunmuş tariflərə uyğun olaraq 1 manat vəsait çıxıldı. Bu isə o deməkdir ki, ikinci saatə keçid haqqında bildiriş gəldikdən sonra ödəniş hələ ki ikinci saatə keçmir. Bir saatin tamamından sonra keçir. Bu bildiriş isə sadəcə sürücüləri xəbərdar etmək məqsədi daşıyır. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyinə də müraciət etdik. Qurumdan bildirildi ki, parklamanın növbəti saatına keçməzdən 10 dəqiqə əvvəl vətəndaşlara xəbərdarlıq mesajı göndərilir. Ödəniş isə növbəti saatə keçəndən sonra hesablanır. Tovuzda kütləvi zəhərlənmə olub, hadisə Kovlar şəhərində qeydə alınıb. Zəhərlənən şəxslər xəstəxanaya yerləşdirilib. Gəlin süjeti izləyək, görək zəhərlənməyə nə səbəb olub. Dönər yemişdik saat 8 iradələrində, saat 1-dən başladıq narahat olmağa. Yəni, yəndən bir neçə saat sonra ürək bulantısı falan baş verdi. Yəni, ondan sonra çox narahat olduq. Toyuq dönəri idi. Yaxın rəfiqəmlə bir yerdə yemişdik, onda deyin əlamətlər baş verdi deyə bildik ki, zəhərlənmişik. Jüdayana bilməyəndə təcil yardıma xəbərdarlıq elədik. Sifariş vermişdik, dönərdən zəhərlənmişik. 3-4 saatdan sonra narahatçılığımız başladı. Sonra güclənməyə başladı narahatçılığımız. Həkimə müraciət elədik. Bəli, skoriyə zəng elədik, sonra həkimə getdik. 14-15 oktyabr 2024-cü il tarixlərində müxtəlif saatlarda ümumilikdə 21 nəfər olmaqla qida zəhərlənmə şübhəsi ilə Tovuz rayon Mərkəzi Xəstəxanasının təcil yardım şöbəsinə hospitalizasiya olunub. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. Hazırda xəstəxananın yolxucu xəstəliklər şöbəsində 7 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətlər qanayətbaş qiymətləndirilir. Digər şəxslər isə ambulator müalicə üçün evə buraxılıb. Bu ilin yanvar-sentyabr aylarında külli miqdarda narkotik və psixotrop maddə dövriyyədən çıxarılıb. Bu barədə narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasından məlumat verilib. Xəbərdə həmçinin bu istiqamətdə aşkarlanan cinayət faktının sayı da açıqlanıb. Ətraflı süjetdən izləyək. 2024-cü ilin yanvar-sentyabr ayları ərzində qanunsuz 5 ton 480 kilogramdan çox narkotik vasitələr və psixotrop maddə dövriyyədən çıxarılıb. Bu barədə narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasından məlumat verilib. Qeyd olunub ki, bu istiqamətdə ümumilikdə 7668 cinayət faktı aşkarlanıb. Onlardan 2402-si narkotik vasitələrin qanunsuz satışı, 5040-ı narkotik vasitələrin qanunsuz əldə edilib saxlanılması, 221-i narkotik tərkibli bitkilərin qanunsuz əkilib becərilməsi, 5-i isə digər cinayətlərlə bağlı olub. Bundan yanaşı 1434 hektardan çox sahədə 2.854.755 ədəd yabanı halda bitmiş narkotik tərkibli bitkilər müəyyən olunaraq müvafiq qaydada məhv edilib. Qanunsuz dövriyyədən çıxarılan 5 ton 480 kilogramdan çox narkotik vasitələrin və psixotrop maddələrin ümumilikdə dəyəri 130 milyon 931.000 manat kimi qiymətləndirilir. Cinayət məsuliyyətinə cəlb olunan 5.781 nəfərdən 5.621-i kişi, 160-ı qadındır. 48
8 nəfər xarici ölkə vətəndaşıdır. Narkotik vasitələrin və psixotrop maddələrin qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilməsi ilə bağlı 192 fakt aşkar edilib. Ümumilikdə aşkar edilmiş cinayətlərin 249-u qrup halında törədilib. 2443 cinayət faktı əvvəllər məhkum olunmuş şəxslər tərəfindən törədilib. 2023-cü ilin yanvar-sentyabr ayları ilə müqayisədə 2024-cü ilin müvafiq dövrü ərzində aşkar edilən faktların sayı azalıb. Bundan yanaşı qrup halında olan cinayətlərin sayı isə 8 fakt artıb. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt burada sona çatdı. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace-B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımda Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectdə və də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Bir sözlə axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Sizlə yenidən görüşəcəyik. Sağ olun, sağlıqla qalın.